sizden xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Ateşkəs 70 dəfə pozulub, Tovuz istiqamətində sakitlikdir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfəqlərindən də istifadə etməklə sutka ərzində ateşkəs rejimini 70 dəfə pozub. Qafqaz İnfo Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, hazırda Azərbaycan-Ermənistan sərhədinin Tovuz rayonu istiqamətində nisbi sakitlikdir. Ermənistan Respublikası Çəmbərək rayonunun Cil kəndində və adsız yüksəkliklərdə yerləşən mövqelərdən Gədəbəy rayonunun zamanlı kəndində və atsız yüksəkliklərdə yerləşən mövqelərimizi atəşə tutub. Tərtər rayonunun işğal altında olan Göyarx, Çiləbürt, Ağdam rayonunun Yusifcanlı, Mərzili, Xocavənd rayonunun Kropatkino, Füzuli rayonunun Aşağı Veysəlli, Qaraxanbəyli, Aşağı Seyid Əhmədli, Qorqan, Kürdlər, Horadiz, Cəbrayıl rayonunun Mehdili kəndləri yaxınlığında həmçinin Göranboy və Tərtər rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeleri ateşe tutulub, düşmən cevab ateşiyle susturulub. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Zümrüd Ağabəy, Real Xəbər.